Mirzə Fətəli, Mirzə Məmməd Sağoğlu Axundov 1812-ci ildə Şəki xanlığının mərkəzi olan Nuxa şəhərində doğulmuşdur. В этом доме на окраине Нухи родился Мирза Фатали Ахундов. Здесь, в келье мечети, поэт и мыслитель Мирза Шалиф, разоблачая реакционную сущность религии, открыл молодому Ахундову путь к атеизму и материализму. Mirzə Fətəli Axundov ruhanilik fəaliyyətini rədd edərək Tiflisə gəlir. Отказавшись от ненавистной ему деятельности моллы, Ахундов изучил русский язык и стал переводчиком в канцелярии наместника. Mirzə Fətəli Axundov, böyük rus şairi Puşkinin faciənə ölümünə poema yazır. Bu poemanı məşhur dekabrist Bestuzhev Marlinski rus dilinə çevirir. Широкую известность и славу принесли Ахундову его драматические произведения. Комедии «Молла Ибрагим Халил Алхимик», «Мосье Жордан и Дервиш Местаришат», «Гаджи Каран» и другие. Mirzə Fətəli Axundov ölməz əsərlərində mollaların saxtalığını, dilənçiliyi, hüquqsuzluğu, cəhalət və küləliyi təsvir edərək şərq despotizmini ifşa edir. Mirzə Fətəli Axundovun latınlaşdırdığı əlifba ruhanilər və feodallar tərəfindən rədd edildi. Mirzə Fətəli Axundov umir i pohoronin v Tbilisi, где он провел большую часть своей пламенной жизни, посвященной служению народу. Памятник великому писателю-просветителю посетили недавно его внучки. Рабочий класс – прямой наследник всего лучшего, созданного человеческой культурой, глубоким уважением отнесся к памяти великого азербайджанца, поставив ему памятник в центре столицы Азербайджана, назвав его именем многие улицы и культурные учреждения. Böyük Azərbaycanlının böyük ideyaları ancaq bizim zamanımızda həyata keçə bildi. Mirzə Fətəli Axundovun əsərləri yolunda mübarizə etdiyi latınlaşmış əlifba ilə çap edilir. Onun vətənində despotizm həmişəlik məhv edilmiş və Azərbaycan teatrının bünövrəsini qoyan ölməz komediyaları geniş kitlələrin sevgili tamaşalarıdır. Thank you.
sahib. Eşidirim ki, bizim şahbazı harici aparırsa. Bu necə sözdür? Əli Hatəm xan ağa, bu sözü mən özüm sizə deyəcəkdim. Çünki heyifdir şahbaz bəy kimi cavan, irək və sahibi savad olan rəngsini bilmir. Mən təhvid edirəm ki, onu harici aparıb, rəng dilini ona öyrədib yola salam. Çünki rəng dilinə çox şoğu var, tez öyrənər. İndi də mənimlə durub oturmaqdan bir para kələmat istəyibdir. Amma bu frəngi bir yaxşı adamdır. Məni də sevir, ocağımızı tanıyır. Bu məni parıca aparıb, frəng dilini öldürətməkdən və krala tanıtmaqdan meşhur olam. Qaydandan sonra hər yerdə yerim olar. Sən heç vaxt parıca gedə bilməzsən. Havas gelsen, büyüyün. Ayşe, Ayşe! İn o ayseyi canan, acat di çara da çadan o Azərbaycanlının obrazı Azərbaycan rəssam və heykəltaraşlarına ilham verdi. 125-letni godovşchine со дня рождения писателя был создан ряд новых портретов и скульптур Мирзафа Тали Ахундова. Mirzəfət Əli Axundov irsinin həqiqi varisi Azərbaycan əməkçiləri Sovet inteligensiyasıdır. Onun geniş sahəsi Stalin epokasında qiymətləndirildi. Bolşeviklər partiyasının milli siyasəti sayəsində sosialist mindərəcəli milli məzmunlu kulturasını yaradan Azərbaycan xalqı öz böyük sənətkarını öyrəndi. Празднование 125-летия со дня рождения Мирзафа Тали Ахундова – это подлинное торжество азербайджанского народа и его культуры, национальной по форме, социалистической по содержанию, расцветающей под руководством великой партии Ленина-Сталина.